kafiye. Yaxşı yerde yaxşı tuttu kafiye. Biz özümüzü etmişik müdafiye. Biz özümüzü etmişik müdafiye. Sizin sayenizde zəfər bizimdi. Sizin sayenizde zəfər bizimdi. Latın bizimdi, Kəlbəcər bizimdi. Latın bizimdi, Kəlbəcər bizimdi. Sizin sayenizde zəfər bizimdi. Latın bizimdi, Kəlbəcər bizimdi. Bunların hamısı vətənə istiqamlıdı. Həm əxlaqı cəhətdən imkanlıdı. Fərqi yoxdur, Bakılı Naxçıvanlıdı. Orada şəhid olan hər nəfər bizimdi. Latın bizimdi, Kəlbəcər bizimdi. Sizin sayenizde zəfər bizimdi. Gəldik bugün biz sizləri yad etdik. Şəhidlərin ruhlarını şad etdik. Kəlbəyə xaçamızı azad etdi. Zəfəri gördü cümlə bəşər bizimdi. Zəfəri gördü cümlə bəşər bizimdi. Sizin sayənizdə zəfər bizimdi. Bütün ağır canlara vaxt qoymuşuq. Binlərə milyonlara vaxt qoymuşuq. Kəlbəcər çuvallara vaxt qoymuşuq. Ayın 15-də səhər bizimdi. Ayın 15-də səhər bizimdi. Lasın bizim Kəlbəcər bizimdi. Da dincəlcəyik. Toy bu zaten annasız da gelcəyik. Dəvət eyləsizsə səfər bizimdi. Dəvət eyləsizsə səfər bizimdi. Lasın bizim Kəlbəcər bizimdi. Lasın bizim Kəlbəcər bizimdi. Millət bizim ağımızı ustad qoyub. Prezidentimiz ləzzət qoyub, ad qoyub. Başın yana 50 cürə ad qoyub. Tarixdə qalan əsər bizimdir. Qaçın bizim Kəlbəcər bizimdir. Qaçın bizim Kəlbəcər bizimdir. Erməniyə ad qoyarıq biz bəsər. Onu həmişə biz eləyərik dərbədər. Sizin sayənizdə Laçın Kəlbəcər. Yatdıq oyandıq ki səhər bizimdir. Yatdıq oyandıq ki səhər bizimdir. Sizin sayənizdə zəfər bizimdir. Sizin sayənizdə zəfər bizimdir. Sizin sayənizdə zəfər bizimdir. Laçın bizim Kəlbəcər bizimdir. Laçın bizim Kəlbəcər bizimdir. Ermənini dilləliyək, başlayək. İstədik ki, meyxanəyə başlayək. Bəlkə bir dənə özümüzü alqışlayək. Burada olan hər igidər bizimdir. Burada olan hər igidər bizimdir. Laçın bizim Kəlbəcər bizimdir. Laçın bizim Kəlbəcər bizimdir. Şəhid olan zirvədədür Bəxtəvər. Ömrümüzü çalış verməyək hədər. Deyin ki, Laçın Şuşarla Kəlbəcər. İşğal olan hər bir şəhər bizimdir. İşğal olan hər bir şəhər bizimdir. Laçın bizim Kəlbəcər bizimdir. Laçın bizim Kəlbəcər bizimdir. Millətin əxlağına qurbanam. Dövlətimin bayrağına qurbanam. Namuzun torpağına qurbanam. Öz ölkəmiz Zəhəndəvər bizimdir. Öz ölkəmizdir, Həndəvər bizimdir. Laçın bizimdir, Kəlbəcər bizimdir. Laçın bizimdir, Kəlbəcər bizim torpaq uğramaz suyu qəstə. Qarabağın haqqında gedər şikəstə. Kimlər canım veribdir vətən üstə. Yəni şəhid oldu canciyər bizimdir. Yəni şəhid oldu canciyər bizimdir. Laçın bizimdir, Kəlbəcər bizimdir. Laçın bizimdir, Kəlbəcər bizimdir. Sizin sayənizdə zəfər. Vətənə süpər söz dedi. Prezidentimiz də ona hər söz dedi. Prezidentimiz onlara hər söz dedi. Bizi başa düşdü, Kəlbəcər bizimdir. Bizi başa düşdü, Kəlbəcər bizimdir.